Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün gündəlik xəbər buraxılışı efirdədir. Sizinlə studiyada mən Dürrə Həsən. Prezidentin qarşıma qoyduğu vəzifələri həyata keçirməsi üçün əlimdən gələni edəcəm. Bunu Azərbaycanın yeni baş naziri Novruz Məmmədov deyib. Azərbaycan prezidentinə söz verirəm ki, mənim qarşıma qoyduğu vəzifələri məsuliyyəti ilə dərk edib həyata keçirməsi üçün əlimdən gələni edəcəm. Bunu Azərbaycanın yeni baş naziri Novruz Məmmədov Milli Məclisdə namizədliyinin təsdiqindən sonra etdiyi çıxışında deyib. Baş nazir siyasət olduğu kimi qalmaqla bundan sonra məşğul olacağı əsas sahənin iqtisadiyyat olacağını deyib. Prezident İlham Əliyev keçmiş baş nazir Artur Əsizadəyə gördüyü işlərə görə təşəkkür. Azərbaycan Prezidenti İlham Əliyev aprelin 21-də Artur Əsizadənin uzun illər dövlət qulluğunda yüksək vəzifələrdə səmərəli fəaliyyət göstərdiyini qeyd edərək, onun Heydər Əliyev rəhbərliyi ilə həm də müstəqillik illərində Azərbaycanın inkişafı yolunda əzmlə çalışdığını deyib. Qeyd olunub ki, Artur Əsizadə dövlət başçısı İlham Əliyevin rəhbərliyi ilə də müstəqilliyimizin daha da möhkəmləndirilməsi və ölkəmizin böyük uğurlar qazanması istiqamətində səylərini əsirgəməyib. Prezident İlham Əliyev Artur Əsizadəyə baş nazir vəzifəsində gördüyü işlərə görə təşəkkürünü bildirib. Abid Şərifov, Elçin Əfəndiyev və İsmət Abbasov işdən çıxarılıb. Azərbaycan Respublikası Baş Nazirinin müavinlərindən bəziləri dəyişib. Prezident İlham Əliyevin yeni hökumətin tərkibinin təsdiq olunması haqqında imzaladığı sərəncama əsasən Hacıbala Abutalıbov baş nazirin yeni müavini təyin olunub. Buna qədər baş nazirin müavinləri postunu tutan Abid Şərifov, Elçin Əfəndiyev və İsmət Abbasov yenidən təyin edilməyiblər. Bununla yanaşı Yaqub Abdullaoğlu Eyyubov yenidən birinci müavin, Əli Cavadoğlu Əhmədov və Əli Şamiloğlu Həsənov müavin kimi yeni tərkib. Şamaxıda yeni istifadəyə verilən 3 avtomobil yolu sürüşmə nəticəsində yararsız hala düşüb. Şamaxıda yeni istifadəyə verilən 3 avtomobil yolu torpaq sürüşməsi nəticəsində dağılıb. Rayon mərkəzindən 25 km aralıda yerləşən Quşçu çaylı yolunun 3-cü kilometrliyində asfalt örtüyü 3 metr dərinliyə çökərək yolun bir hərəkət hissəsinin bağlanmasına səbəb olub. Yolun kənarında yol hərəkəti nişanları da aşaraq dərəyə yuvarlanıb. Kəndlərə gedən yolun sağ tərəfi də sürüşməyə məruz qalıb. Yerli sakinlər sürüşmənin aktiv olduğunu və hər gün torpaq kütləsinin 10-15 sm sürüşdüyünü bildiriblər. Bundan əlavə sürüşməyə məruz qalan bu yolda təhlükədən xəbər verən yol nişanlarının olmaması kəndlərə qonaq gələn sürücülərin qəza törətməsinə səbəb olub.